Salam uşaqlar, hər vaxtınız xeyir. Çoxluqlar mövzusunu güvənləndə işləyirik. Bundan sonra qiymətləndirmə kitabımızdan, yəni Namazovdan da bütün bölmələri sırayla işləyəcək. Gəlin test A-ya baxaq. Deməli, test A. Deyək ki, A çoxluğu bir rəqəmli tək ədədlər çoxluğu olarsa, aşağıdakılardan hansı doğru deyil? Gəlin biz birinci A çoxluğunun bir rəqəmli tək ədədləri yazaq. A çoxluğu deyək ki, bir rəqəmli tək ədədlərdir. Yəni 1, 3, 5, 7, 9-dur. Sonra deyək ki, hansı doğru deyil? 3 daxildir A-ya. Bəli, 3 A-ya daxildir. 5 daxildir A-ya. Bəli, 5 A-ya daxildir. 4 daxil deyil A-ya. Bəli, 4 A-ya daxil deyil. Yazıb 7 daxil deyil A-ya. Xeyr, 7 A-ya daxildir. Yəni burada səhv variant D variantıdır. İkincisi, A ədədi deyil bir rəqəmli cüt ədədlər çoxluğudur. A ədədi 2, 4, 6, 8, 10. Yəni 10 yox, bir rəqəmli deyir. Cüt ədədlər çoxluğu olarsa aşağıdakılardan hansı doğru deyil? 6 A-ya daxildir, doğrudur. 5 daxil deyil A-ya, doğrudur. 2 daxildir A-ya, doğrudur. 8 daxil deyil A-ya. Xeyr, 8 A-ya daxildir. Üçüncü tapşırıq. Deyir ki, A 2, 4, 6, 8, 10 olarsa aşağıdakılardan hansı yanlışdır? 5 daxil deyil A-ya, doğrudur. 12 daxil deyil A-ya, doğrudur. 7 daxildir A-ya yazıb, 8 daxildir A-ya. 7 burada A-ya daxil deyil. Ona görə 3-ün cavabı B olacaq. Dördüncü tapşırıq. A 2, 3, 5, 17 olarsa hansı təklif doğrudur? Yazır ki, 0 daxildir A-ya. Xeyr, 0 A-ya daxil deyil. 8 daxil deyil A-ya. Bəli, 8 A-ya daxil deyil. 17 daxil deyil A-ya. Xeyr, 17 A-ya daxildir. Hansı doğrudur onu soruşur bizdən. 4 daxildir A-ya. Burada bəs nə oldu? Hansı təklif deyir? Doğrudur. 8 A-ya daxil deyil. Bu doğrudur. Mən səhv axtarıram. Bəli. 8 A-ya daxil deyil. Beşincisi. A 0, 2, 7, 13 olarsa hansı təklif doğrudur? Deyir 0 daxil deyil A-ya. Xeyr, 0 A-ya daxildir. 5 daxildir A-ya. 5 A-ya daxil deyil. 9 daxildir A-ya. Xeyr, 9 A-ya daxil deyil. 3 daxil deyil A-ya. Doğrudur. 3 A-ya daxil deyil. Altıncı. Deyir ki, hansı çoxluq sonsuz çoxluqdur? 2 rəqəmli ədədlər çoxluğu. 2 rəqəmli ədədlər çoxluğu əlbəttə ki, sonludur da, sonsuz deyil. Sait hərflər çoxluğu sonludur. Bakıdakı insanlar çoxluğu, bu da sonludur. Natural ədədlər çoxluğu isə sonsuz çoxluqdur. 7-ci. Deyir ki, hansı çoxluq sonlu çoxluqdur? Natural ədədlər çoxluğu sonsuz çoxluqdur. Tam ədədlər çoxluğu sonsuz çoxluqdur. 3-ə bölünən ədədlər çoxluğu sonsuz çoxluqdur. Amma 2 rəqəmli ədədlər çoxluğu sonlu çoxluqdur. 8-ci tapşırıq. Aşağıdakı verilənlərdən hansına boş çoxluq demək olar? A hərfi ilə başlayan oğlan adları. Boş çoxluq olmaz. Çünki A hərfi ilə başlayan oğlan adları var. 4 ayaqlı aylar. Buna da boş çoxluq demək olmaz. Hərbi xidmətə gedən 4 yaşlı uşaqlar. Hərbi xidmətə gedən 4 yaşlı uşaqlar olmuraq, ona görə buna biz boş çoxluq deyə bilərik. 9-cu. Aşağıdakı verilənlərdən hansına boş çoxluq demək olar? Y hərfi ilə başlayan qız adları. Buna boş çoxluq demək olmaz. Çünki var. 4 təkərli maşınlar demək olmaz. 8-ə bölünən 2 rəqəmli ədədlər. Buna da demək olmaz. 5A sinifində oxuyan 5 yaşlı uşaqlar. Buna boş çoxluq demək olar. 10-cu, sonuncusu aşağıdakılardan hansına boş çoxluq demək olmaz. H hərfi ilə başlayan oğlan adları. Buna demək olmaz. Çünki var axı 5A sinifində oxuyan 2 yaşlı uşaqlar. Buna demək olar. 9 ilə 10 arasında yerləşən natural ədədlər. 9 ilə 10 arasında yerləşən natural ədəd yoxdur. Buna boş çoxluq demək olar. 4 ayaqlı toyuqlar. Buna da demək olar. Amma H hərfi ilə başlayan oğlan adlarına boş çoxluq demək olmaz. Yəni 10-cu da A bəndi. Keçək test B-yə. Test B. Burada açıqlıqdan söhbət gedir. Bunun ən asan versiyasını göstərəcəm. İş dəftərində hələ ki bu tapşırıqlar yazılmayıb. Çünki orada başqa bölmə verib.
Burada isə verir. Gəlin baxaq. Mən necə deyirəm? Aşağıdakı çoxluqlardan hansı deyir A 3, 4, 5, 6 çoxluğunun alt çoxluğudur. İndi A1 kimi bir məsələn belə verir. A bərabər deyir. Məsələn deyirəm 3, 4, 5, 6 yazır. B-ni də yazır ki, məsəl üçün 3, 4, 5 bu şəkildə. Deməli deyir ki, A çoxluğu, məsələn biz bunun alt çoxluğunu yazdığımız zaman yazaram ki, məsələn A B-nin alt çoxluğudur və yaxud da B A-nın alt çoxluğudur. Gəlin bunların fərqini izah eləyək, o zaman daha rahat başa düşəcəksiniz. Mən necə deyirəm? Deyirəm ki, birinci gələn var ha. Deyir ki, A B-nin alt çoxluğudur. Birinci gələndə olan bütün elementlər ikincidə də olmalıdır. 3, 4, 5, 6'da A'da. B'de 3, 4, 5'ti. Burada 6 var ama burada yok. Deməli A B'nin alt çoxluğu değil. Amma bax B A'nın alt çoxluğu. Birinci nə gəlib? B gəlib. B'de olan 3, 4, 5, A'da var 3, 4, 5. Yəni B'de olan bütün elementlər A'da var. O zaman biz deyirik ki, B C'nin alt çoxluğudur. Yəni baxacağınız şey sizin hansı çoxluğun birinci gəlməyindən asılıdır. Birinci gələn çoxluqdakı bütün elementlər digərində olmalıdır. Bu şəkildə, yəni yadda saxlayın. İndi gələk tapşırığımızı yazmağa. Birinci tapşırıqda deyir ki, A 3, 4, 5, 6 çoxluğunun alt çoxluğu hansı alt çoxluğu? 1, 2, 3, 4 ola bilir. 1, 2, 3 ola bilməz. 2, 3, 4 də yoxdur. 2 də yoxdur burada. 2 də burada yoxdur. Ona görə 1-də olacaq C variantı. İkincisində aşağıdakı çoxluqlardan deyir hansı çoxluğunun alt çoxluğu deyil. A, B, C, D, Y, F. Burada A, D, Y, F. A, D, Y, F var. C, D, Y, F. C, D, Y, F var. A, C, D, Y. A, C, D, Y var. A, B, C, K. Və burada olan K burada yoxdur. Ona görə D variantı bunun alt çoxluğu deyil. Üçüncü sual nədir? Deyir, A çoxluğu riyaziyyat sözündəki hərflər çoxluğu olarsa, aşağıdakılardan hansı A çoxluğunun alt çoxluğu deyil? Gəlin birinci, biz riyaziyyat sözünün alt çoxluğunu hərflərlə yazdığımız zaman baxırıq ki, məsələn, I-dən 2 dənədir, Y-dan 3 dənədir, A-dan 2 dənədir. Əgər hər hansı bir ədəddən, hərfdən fərqi yoxdur. Əgər 2 dənə ard-arda və yaxud da yenə fərqi yoxdur, cümlənin içində, sözün içərisində 2 dənə hərf varsa, siz onun hər zaman bir dənəsini götürürsünüz. Yəni, A-nı yazdığımız zaman R, I, Y, A, Z, T. Bu qədər. Çünki I-dən 2 dənə var, birini yazacaq. A-dan 2 dənə var, yenə birini yazacaq. Y-dan da 3 dənə olduğuna görə birini yazmaq bizə kifayət edir. Sonra deyək ki, alt çoxluğu deyil. Əlbəttə ki, A-dır. Çünki burada Q hərfi var, riyaziyyatda Q hərfi yoxdur. Sonra dördüncü, hansı hərflər çoxluğu M Argentina çoxluğunun alt çoxluğu deyil? GN var. TIN görürsünüz ki, burada var. INKA. Görürsünüz, burada yoxdur. K yoxdur. NEGR var. Deməli, 4D variantı. 5-ci tapşırıq. A çoxluğu verilmiş aşağıdakı çoxluqlardan neçəsi A çoxluğunun alt çoxluğudur? Gəlin baxaq. 2, 3, 5. 2, 3, 5 var. 4, 5, 6, 12. 4, 5, 6, 12. Bu deyil. Bax, biri var, üçüncüsü yoxdur. 2, 5, 12. 2, 5, 12. Bəli, alt çoxluğudur. 3, 4, 7. Bəli, alt çoxluğudur. Deməli, 3 dənəsi var. 5də C variantı. 6-cı sual. Buradan görünür. Aha. Çoxluğu verilmiş. Neçəsi yenə deyir A çoxluğunun alt çoxluğudur. Baxaq. 1, 3, 5, 8, 9. 1, 3, 5, 8, 9 yoxdur. 3, 5, 8. 3, 5, 8. Bu var. 1, 4, 8, 10, 11, 12. 11 burada yoxdur. 4, 5, 8, 10. 4, 5, 8, 10. Deməli, burada da 2 dənəsi uyğun gəldi. 6 oldu B variantı. 7-ci sual. B çoxluğu 3-ə bölünən natural ədədlər çoxluğu olarsa, aşağıdakılardan hansı B çoxluğunun alt çoxluğu deyil? Yəni, bizdə B çoxluğu sonsuz sayda olacaq da. 3-ə bölünən ədədlər çoxluğudur. Natural ədədlər çoxluğu sonsuzdur. Amma bizdə uyğunlaşdırmağımız odur ki, variantlarla uyğunlaşdıra bilərik. Deyək ki, hansı alt çoxluğu deyil. 3 3-ə bölünür, doğru. 6 3-ə bölünür, doğru. 12 3-ə bölünür, 15 3-ə bölünür. Bu doğrudur. Yəni, bunun alt çoxluğudur. Biz hansı alt çoxluğu deyil, onu axtarırıq. 3
321 gəlin görək, məsələn deyək ki, biz bölə bilmirik. Həmin dəqiqə baxan kimi 3-ə bölünmə qaydamız nədir? Biz demişik ki, rəqəmlərin cəmi 3-ə bölünən ədədlər 3-ə bölünür. 3-ün üstünə 2 gələndə 5, 5-in üstünə 1 gələndə 6 eləyir. 6 da 3-ə bölündüyünə görə deməli bu 321 ədədi 3-ə bölünəcək. Onda buna da baxmağımıza ehtiyac yoxdur. 12 ondan 15 burada yenə 3-ə bölünür. 124 18 69-da isə 48 də burada bölünürdü. 54 də bölünür. 124 18 69 69. Yəni 124 burada bölünmür. Ona görə 7-ni C variantı götürürük. 8-ci sual. M çoxluğu 3 və ya 7-yə bölünən natural ədədlər çoxluğu olarsa aşağıdakılardan hansı M çoxluğunun alt çoxluğu deyil? Yenə eyni qayda. Bu da sonsuz şəkildə olduğuna görə ancaq variantlarla baxırıq. 3 3-ə bölünür. Deməli 12 də 3-ə bölünür. 14 7-yə bölünür. 21 3-ə də bölünür. 7-yə də bölünür. Deməli A deyil. B-yə baxırıq. 6 3-ə bölünür, 15 3-ə bölünür, 35 42 7-yə bölünür. Doğru. 9 28 33 39 yenə 3-ə 7-yə bölünür hər ikisi. 14 7-yə bölünür, 30 3-ə bölünür, 25 heç birinə bölünmür, 35 isə 7-yə bölünür. 25 burada olduğuna görə deməli 8-ci də D variantı olacaq. 9. Silsilə sözündəki müxtəlif hərflər çoxluğu aşağıdakılardan hansıdır? Yenə biz yazdığımız zaman silsiləni S, I, L, Ə. S, I, L, Ə. S, L, I, Ə. Yəni C variantı. Çünki S-dan 2 dənədir, bir dənəsini götürürük. I-dən 2 dənədir, bir dənə. L-dan 2 dənədir, bir dənə götürürük. Ə-də ilə bir dənə olduğu kimi qalır. Bu da C variantı və sonuncuya da baxaq. 30 ədədinin bölənləri çoxluğu hansı cavabda düzgün verilib? 30 ədədinin bölənləri əlbəttə ki 1-dir, 2-dir, 3-dür, 5-dir, 6, 10, 15, 30. 10-cu da C variantı. Bu bölməmiz də burada yekunlaşdı. Digər mövzularda görüşmək ümidi ilə bundan sonraki inşallah Namazovdan qiymətləndirmə olan tapşırıqlar hissəmizdən yenə çoxluq mövzusunu yazacağıq.